Azalın yeni rəhbəri Bravo-dan gətirilib, belə bir məlumatı araşdırmaq üçün Allah verdiyi aydın paylaşıb. Madam ki, əsas müzakirə mövzusu Azalın yeni rəhbəridir, onda bunu da müzakirə etmək lazımdır. Azalın yeni rəhbəri də Bravo məktəbinin yetirməsidir. 2017-22-ci illərdə Bravo-nun satış müdir olub. Bravo-nun satış müdirliyi ilə birbaşa Azala vitse prezident gəlib. Bu məlumatdan daha önəmlisi odur ki, Bravo-dan çıxan digər kadrlar kimi Azalın yeni rəhbəri də McKinsey şirkətinin işçilə keçib. McKinsey tanımayanlar üçün qeyd edim ki, Azərbaycan da daxil olmaqla dünyanın onlarla ölkəsində hökumətlərə məsləhət xidmətləri verir. Bütün dünyada ümummilikdə 10 minlərdən çox işçisi olan bu şirkətin Bakıdakı ofisi Paşa Holding ilə eyni ünvandadır. Neftçilər prospekti 153-də yerləşir. 2016-cı ildə Azərbaycan üçün milli iqtisadiyyat perspektivi üzrə strateji yol xəritəsi də bu şirkət tərəfindən hazırlanıb. Azərbaycanda kadr islahatlarının da əsas məsləhətçisi bu şirkətdir. Kimə hansı postdan nə vaxt və necə təyin olunacağı məsələtinə bu şirkət verir. Dünya mediasının da barəsində xoş olmğan kifayət qədər məlumatlar da var. Ancaq şirkət gördüyü işlər barədə açıqlama vermir. Yeri gəlmişkən qeyd etdim ki, 2018-ci ildə Türkiyənin maliyyə naziri həm də Erdoğan'ın kürəkəni olan Berat Albayrak açıqlama verərək bildirmişdi ki, yeni iqtisadi islahatlar proqramını McKinsey ilə birlikdə həyata keçirəcəklər. Amma sonra nə olduysa Albayrak birdən-birə buxar olub oxucudur. İndi nə ölüsündən, nə də dirisindən xəbər var deyə Allahverdə aydın paylaşımında bildirib.